Sabirabadda 2 minik avtomobilinin toqquşması nəticəsində 6 nəfər xəsarət alıb, onlardan birinin vəziyyəti ağırdır. Hadisə Şıxsalahlı kənd ərazisində qeydə alınıb. Qəza nəticəsində Sabirabad rayon sakinləri 62 yaşlı Lazım Kazımov, 17 yaşlı Səmid Qədirov, 32 yaşlı Dilqən Vəliyev, Şirvan şəhər sakinləri 18 yaşlı Ramal Qarayev, 14 yaşlı Rəşad Qədirov və 32 yaşlı İlkin Baxşıyev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alanlar Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada onlara ilk tibbi yardım göstərildikdən sonra 5 nəfər ambulator müalicəyə buraxılıb. Dilqən Vəliyevin vəziyyəti ağır olduğundan o reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.